Zəfər coşğusu bugün bütün ölkədə silsilə bayram tədbirləri ilə yadda qaldı. Bölgələrdə dövlət himnimizin səslənməsi və şəhidlərin ruhunun sükutla yad edilməsi ilə başlanan tədbirlər möhtəşəm konsert proqramları ilə başa çatdı. Lənkəranda Şəhər Heydər Əliyev Mərkəzinin, Gənclərin İnkişaf və Karyera Mərkəzinin birgə təşkilatçılığı və Lənkəran Astara Regional Təhsil İdarəsinin dəstəyi ilə Zəfərin Mübarək Azərbaycan adlı ədəbi-bədii kompozisiyalı tədbir keçirilib. Çıxış edənlər vurğulayıb ki, Azərbaycan ordusu işğalçı Ermənistanın 30 il ərzində qurduğu silahlı qüvvələri darmadağın edərək milli birlik və döyüşçülərimizin ruh yüksəkliyi sayəsində böyük zəfərə imza atdı. Vətən müharibəsi dövründə hər bir vətəndaşımızın həqiqətən də bir yumruq kimi eyni amal uğrunda birləşməsi bizi qalib ölkəyə çevirdi. Tədbir məktəblilərin ifasında zəfər gününə həsr olunmuş ədəbi-bədii kompozisiya ilə başa çatıb. Respublikanın hər yerində olduğu kimi Neftçala rayonunda Zəfər günü böyük coşqu ilə qeyd edilib. İlk olaraq Ulu Öndər Heydər Əliyevin şəhərin mərkəzində ucaldılan abidəsi ziyarət olunub, ruhuna ehtiram bildirilib. Sonra Heydər Əliyev mərkəzində sərgiyə baxış olub. Ardınca Zəfər gününə həsr olunan konsertə start verilib. Çıxışlarda qeyd olunub ki, vətən müharibəsində qazanılan böyük zəfər Azərbaycan tarixinin ən şanlı səhifələrindən biridir. Sonra incəsənət ustalarının ifasında vətənpərvər ruhdan mahnılar səslənib. Müzəffər prezidentimizin sayəsində onun həm siyasət meydanında birinci qələbəsindən sonra döyüş meydanında da onun rəhbərliyi ilə qələbə qazandıq və mən deyərdim o müstəqil dövlətlər arasında birinci Azərbaycandadır ki, bizim özümüzün də qələbə günümüz oldu. 28 il bir qərinəyə yaxın intizarında olduğumuz torpaqlarımızın azadlığı münasibətlə vətən müharibəsində qazandığımız qələbəmizin ikinci il dönümünü qeyd edir. Bütün şəhidlərimizin ruhu şad olsun. Bu qələbədə Ali Başkomandanımız Müzəffər Sərkərdəmiz İlham Əliyevin qətiyyəti, bütün xalqımızın birliyi, vətənsevər oğullarımızın rəşadəti sayəsində xalqımız bu qələbəyə nail oldu. 18-11-2020-ci ildə Şuşa tərəfində qədən döyüşlərə yaralanmışam. Bugün zəfər günümüzdür. Mən bu zəfər günü münasibətilə başda şəhid anları, şəhid ataları, şəhid ailələr olmaqla bütün Azərbaycan xalqını ürəkdən, səmimi qəlbdən təbrik edirəm. Bizə bu zəfəri yaşadan oğullarımızın ruhları qarşısında baş əyirəm. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə bol-bol şəfalar diləyirəm. Salyan rayonunda da 8 noyabr zəfər gününə həsr olunan silsilə tədbirlər səhər saatlarından başlayıb. Tədbir iştirakçıları ilk olaraq Heydər Əliyev mərkəzinin foyesində zəfər tariximizə həsr olunan rəsim sərgisi ilə tanış olublar. Sonra vətən müharibəsinin iştirakçısı və qəhrəmanı Zaur Hüseynov Qarabağın tacı olan Şuşanın qəhrəmanlıqla alınmasından söz açıb. Şuşanın azad edilməsinin Azərbaycan hərb tarixinin ən yadda qalan və şanlı səhifələrindən biri olduğunu vurğulayıb. Mən başda dövlət başçımız olmaqla bugün bütün Azərbaycan xalqını, bütün dünya Azərbaycanlılarını Zəfər günü münasibətilə təbrik edirəm və arzulayıram, ümidvaram və inanıram ki, 44 gündə göstərdiyimiz birliyi daim bundan sonra da birlik bərabərlik içində öz dövlətimizə dəstək olub, bayramımızın dalğalanması üçün əlimizdən gələn hər bir şey görəcəyik bütün peşələrdə. Tədbirdə Mədəniyyət Mərkəzinin və Uşaq İncəsənət Məktəbinin kollektivi Vətənpərvərlik və Qələbə ab havalı musiqilər səsləndirib. Sonra əməkdar artist Aybəniz Haşımova və rəhbərlik etdiyi Sənət Akademiyasının yetirmələri tamaşaçılara möhtəşəm anlar yaşadıb.